Müharibə mənim üçün ən birinci Hadrutdan minəmiyyat üstümüzə yağında başladı. Mən gəlib o insanın tikə parça olmaqsın, mən orada gördüm. Çox düşürdü. Yəni bir dənə minəmiyyat deyildi, bilmirdi hansından qaçaq, hansından gizlənək ki, yəni bizə bir şey olmasın. Ən azından yaralı olan qardaşları, şəhid olan yoldaşları çıxarda bilək. Düşmən Hadrut istiqamətində yüksəkliyi var idi, xaç yüksəkliyi. Ora yığışmışdı, bizim təminat gələn yolu görürdü, oradan bizim maşınlarımızın irəlenməsini vururdular. Yol boyu səngərlər qazmışdılar, traktorlar işləyirdi orada. BMP-lərindən tutmuş NTB-lərinə kimi, AGS-lərindən, minomiyyatlarına kimi hamısı oradaydı. Məhdud görmə şəraitlərində kiçik qruplarına həmin o yüksəklər ələ keçirildi, oradakı düşmən məhv olundu. Həmin andan etibarən Hadrutda artıq həyat başladı. Texnikalar rahat hərəkət eləməyə başladı, təminat maşınlarımız, digər tip maşınlarımız, yəni rahatçılıqla hərəkət eləməyə başladı.